Bir çoxlarınızın Magnit Adam kimi tanıdığı və bir neçə ildir Türkiyədə bioenerji vasitəsilə bir sıra xəstəliklərdən əziyyət çəkən insanlara müalicə yolu ilə kömək edən bioenerji uzmanı Etibar Elçiyev Budaqlı artıq Gürcüstana qayıdıb və fəaliyyətini ölkəmizdə davam etdirəcək. 4 ildir Türkiyənin İzmir vilayətində öz mənə aid olan klinikada çalışırdım. Məsləyim müalicəvi masaj və bioenerji uzmanıyam. Təhsilimi Azərbaycanda və Türkiyədə bitirmişəm. Artıq Marneol şəhərində ofisim fəaliyyət göstərir. Bildiyiniz kimi mənim fəaliyyətim daha çox doğuşdan əngəlli olan uşaqlarla çalışıram. Uğurlarım çox böyükdür. Danışma, yerimə, yürümə, sinirsel problemlerde böyük uğurlarım var. Eyni zamanda böyüklər üçün de deməli əzələ problemleri, ondan sonra oynaqlarda olan problemler, boyunda, dizdə, yani yerişində, duruşunda əziyyət çəkən insanlar üzerinde çok büyük uğurlarımız var.